Milli Məclisin bugün keçirilən plenar iclasında büdcə sistemi haqqında qanuna dəyişiklik layihəsi müzakirəyə çıxarıldı. Dəyişikliklə qanunun tərkib hissəsi olan büdcə qaydası dəyişdirilir. Müvafiq qanun layihəsinə münasibət bildirən Hesablama Palatası bəyan edib ki, büdcə qaydasında mövcud olan icmal büdcə xərclərinin yuxarı həddinə və xərclənə bilən neft gəlirlərinə məhdudiyyətlərin aradan qaldırılması, əvvəlki qaydada mövcud olan bir məhdudiyyətin, qeyri-neft baza kəsirin qeyri-neft ümumdaxili məhsuluna nisbəti saxlanılması, eləcə də dövlət borcunun ümumdaxili məhsula nisbəti ilə bağlı yeni limitin müəyyən edilməsi nəzərdə tutulur. Qanun layihəsinin əsas məqsədləri büdcə qaydasının təkmilləşdirilməsi, onun icmal büdcənin qeyri-neft baza kəsirinin qeyri-neft ödəyimə nisbəti, habelə ümumi dövlət borcunun ümumi daxili məhsula nisbəti parametrləri əsasında müəyyən edilmişdir. Bu parametrlər dövlət fondundan dövlət büdcəsinə ediləcək transferlərin yuxarı həddinin təmizləmək və eyni zamanda dövlət borcunun səviyyəsinin artırmasının qarşısını almaq məqsədi ilə təklif olunmuşdur. Məlumat üçün bildirirəm ki, dünyada maliyyə büdcə sistemlərinin idarə edilməsi üçün büdcə qaydalarının tətbiq edilməsi çox geniş fürsat alır və bu da zərurətdən irəli gələn addımlardır. Dəyişiklik layihəsi səsvermədən sonra birinci oxunuşda qəbul edildi.